Riyakâr insanlardan bu dünya temizlenebilseydi bir rahat nefes alardık. Akşam az haber verir ki bu sözleri halk artisti Naibe Allahverdiyeva deyip, aktrisa unvanına yazılan tənqidlərə münasibət bildirib. Allahverdiyeva onu yaşına uyğun davranmadığını irad tutanlara isə bunu deyib, yaşın keçib qocalmısan deyənlərə demək istəyirəm ki, aktrisanın yaşı həmişə 18'dir. Yaradıcı insanlar ruhen her zaman gençdirler.